49 yaşında ilə qurdunuz? Bəli. 9 yaşında 75 76. Amma 30 yaş fərq olmaz. Nə lazım 30-35 yaş fərq. Əsas odur ki, xoşbəxtlərdir. Yaşı burada müzakirə edilməyənlə bir məsələ var. Elə insanlar var ki, görünüş üçün xoşbəxtlər. Cavanlar da gördü. Elə Şəfqə xanım. Şəfqə xanım cavanı da gördü. Mən də 22 yaşında ailə qurdum. 2 il yarım ailə həyat qurdum. Amma nə oldu? Həyatım nə oldu? Bədbəx oldum. 1992'den ta 2016'ya kadar ben siz de benim baş üzü istedim ta ekran karşısında yerleşenlerde. Ben aile hayatı görmedim ben. Xoşbəxtlik görmedim ben. Ama şimdi şükürler ki ben afirdim. Bu kişisi xoşbəxt edilir. Allah'a and olsun afirdim. Mənə beraber oğlumun qəbrisine gedir gəlir. Bu kişi xoşbəxtçilikdir. Yox ona göre mənə də xətrimə dəymir, içmir, çəkmir, piyanışqalıq eləmir. Narkoman deyil. Ha. Həsən 2 yaşında nəyə narkoman olur? Onu yox, niyə var ki, insanlar var da. Mən az görməmişəm ki, Şərqə xanım. O qədər bizim məsələm yaşadığım yerdə yaşlı insanlar, nə deyim sizə, burada hər şey deyiləsin. Biz də Elgiz. Sevda xanım, yaxşı eləyib ailə qurub. Mən xoşbəxtəm, niyə bədbəxtçi deyim sizə? Mən bədbəxt deyiləm. Əgər ailə qurmasaydı, ərsiz olsaydı, söz-söhbətlər olacaqdı. O da düzdür. Başa düşürsünüz.